Ermənistan parlamentinin beynəlxalq əlaqələr üzrə daimi komissiyası Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiyası və demarkasiyası üzrə komissiyaların reqlamenti haqqında qanun layihəsini təsdiqləyib. Sənədin lehinə 5, əleyhinə isə 3 deputat səs verib. Nəticədə sənəd parlamentin iclasında müzakirə üçün tövsiyə edilib. Müxalif deputatlar bunu ərazi itkisi hesab edirlər. Sənəd sabah müzakirə ediləcək. Azərbaycanın hər bir ölkənin ərazi bütövlüyünə hörmətlə yanaşdığı, beynəlxalq normalara riayət etdiyi bütün dünyada məlum olduğu üçün Ermənistan müxalifətinin bu iddiaları absurddur. Müxalifətçi deputatların ratifikasiyasının əleyhinə səs verməsi erməni politoloqlar arasında sülh prosesinə yaradılan süni əngəl kimi qiymətləndirilir. Elə Qarabağ ermənilərinin İrəvanda reallaşdırdığı xırda para itiraz aksiyaları da buna örnəkdir. Koçaryan havadarlığı ilə itiraz havasına rəqs edənlər indi də Bakının ATƏT-in Minsk qrupuna görbəgör status verməsinə qarşı çıxırlar. Daha doğrusu onlar İrəvanı Minsk qrupunun buraxılması tələbi ilə razılaşmamağa çağırırlar. Qeyd edək ki, Ermənistan parlamentinin spikeri Alen Simonyan ATƏT-in Minsk qrupunun buraxılması üçün sülh sazişinin imzalanmalı olduğunu bildirib.